rakamlar çok ödün. Kanadalı sirk ustalarının gösterdiği bu nömrede. Həqiqətən də hava hazırda. Tofiq Bəhrəmov adına Respublika stadionunda boş yer yoxdur. Stadion tam olaraq dolu və hamı bu maraqlı mərasimi izləmək üçün tribunada öz yerini tutmağa çalışıb. Və indi açılış mərasiminin digər maraqlı hissəsi. Dünya şöhrətli müğənni Jennifer Lopez Azərbaycan arenasında. Love to make love to you, baby.
Bəli, bu Jennifer Lopez idi. Dünya şöhrətli Puerto Rico əsilli Amerikalı mühəndis Jennifer Lopez Respublikanın bir nömrəli arenasında öz çıxışını etdi. Onze Flo kompozisiyasıyla olduqca pozitiv məqamlardan sonra artıq fikrimcə futbol haqqında danışmağa başlaya bilərik Jennifer Lopez'dan.